İlk sürjetimiz də elə Qusardandır. Burayanın Rusiya Federasiyası ilə sərhəddə yaxın ərazisində olan Zuxul kəndində suvarma suyu ilə bağlı çətinlik aradan qaldırılır. Dövlət başçısı bu barədə mayın 14-də sərəncam imzalayıb. Yeni qurulan suvarma sistemi sayəsində 200 hektardan çox sahə əkin dövriyyəsinə qaytarılacaq. Qusarın ucqar kəndlərindən olan Zuxulun torpağı münbit və bərəkətlidir. Amma sakinlər həm pay torpaqlarından, həm də həyətyanı sahələrdən istədikləri qədər məhsul götürə bilmirlər. Çünki sahələrin suvarılmasında çətinlik var. Gördüyümüz bu ərazi uzun illərdir bağlar olub, sonradan sulama olmadığından ürüş kimi istifadə edirik. Bu saat buranı ürüş kimi görsək də, bu bağlar ürüş kimi istifadə edirik suyu olmadığından. Genelin bu vaxtında yox, yazdan biz buranı ekip becerecek, bul məhsul götürecek. Kənd sakini Fərhad Musayevin gələn illə bağlı belə nikbin danışmasının səbəbi var. Dövlət başçısının sərəncamına uyğun olaraq kəndin su problemi aradan qaldırılır. Bunun üçün Tahir Calçay çayında tikilən su qəbul edici qurğudan istifadə olunacaq. Nasoslarla çaydan götürülən su təxminən 6000 metr uzunluğunda borular və beton üzvülü kanalla kəndə gətirilir. Qabaqlar qurğu olmayanda su götürmək olmurdu. Bənd hissəsidir, çay su çox olanda dağılırdı. İndi gördünüz ki, gözəl bir qurğu qoyulub burada. İndi su çox olanda da, az olanda da bu qurğu vasitəsilə tənzimləmək olur. Arxa nə qədər lazımsa suyu buraxmaq olur, artıq da çayı buraxmaq olur. Təkcə Muruq arxı vasitəsilə 1000 hektar sahə suvarılacaq. Eləcə də ümumilikdə 200 hektardan çox sahə əkin dövriyyəsinə daxil ediləcək. Selin kanalı dağıtmaması üçün Qusar çayda beton bənd də tikilib. Yararsalığı düşmüş kanal bu illəri təzədən bərpası nəzərdə tutulub bu kanalın. 520 kub metr beton işi aparılır. Hal-hazırda həmin iş icra olunur və yekunlaşmaq üzrədir. Deməli, bu torpaq kanallar betonlaşdıqda əhalinin suvarma suyuna olan tələbatı vaxtında lazımı qaydada tam təmin olunur. Ona görə də biz bu deməli Muruq arxının bütövlükdə tam təmirini bu ayın axırına yekunlaşdıracaq. Dövlət başçısının iyul ayında təsdiqlədiyi su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsinə dair 2020-2022-ci illər üçün tədbirlər planında nəzərdə tutulan 10 su anbarından biri də Qusar çay üzərində tikiləcək. Nəticədə rayonda suvarılan əkin sahələrini daha da genişləndirmək mümkün olacaq. Eləcə də Bakı, Sumqayıt və Abşeron əhalisinin içməli su təminatı yaxşılaşacaq. Elnur Teymurov, Röya Qarabağlı, Elçin Qurbanov, Xəbərlər.